Assalamu alaikum. Aziz müsəlmanlar, Allahın elçisi Muhammed sallallahu aleyhi ve sellem daim insanların hidayetine həris idi. Buxar ve Müslimin Abdullah ibn Mesud'dan rivayet ettiği hadiste Abdullah ibn Mesud radiyallahu anhu belə rivayet edir. Mən sanki indi Peygamberimizin sallallahu aleyhi ve sellemin bu hadisəni necə danışdığını müşahidə edirəm. O deyirdi ki, bizdən öncəki peyğəmbərlərdən birini öz qövmü döyərək qanına qəltan edir. O isə üzündən axan qanı silərək deyir, Allahım məxfirli qovmi fə innahum lə yələmun. Allahım, mənim qövmümü bağışla, çünki onlar haqqı bilmirlər. Hədisi Buxar və Müslim rəvayət etmişdir. Əziz müsəlmanlar, Allahın elçisi sallallahu aleyhi və səlləm həmin peyğəmbər idi ki, o insanların hidayətinə olduqca həris idi. O insanların hidayətinə olduqca o qədər həris idi ki, o həmin peyğəmbər idi ki, o Taifə gedəndə, Məkkədən bir saatlıq yol olan Taifə insanları Allaha dəvət etmək üçün gedəndə, insanlar onu daşqalaq edirlər, hətta onun başından qan açılır və mübarək ayaqlarına tökülür. Lakin o, onlara əzab gəlməsini istəmir. Göydən Cəbrail əleyhissalam nazil olaraq, onlara əzab verə biləcəyini vəd edir. Allahın onlara əzab göndərə biləcəyini vəd etsə də, Peyğəmbərimiz buyurur ki, mən ümid edirəm ki, onların nəslindən yalnız Allaha ibadət edən, ona heç bir şərik qoşmayan insanlar gəlsin. Bəli, Allahın elçisi sallallahu aleyhi və səlləm belə bir rəhmət peyğəmbəri idi. O, həqiqətən də insanların hidayətinə həris idi. Lakin, əziz müsəlmanlar, görəsən biz bu mübarək peyğəmbərin Allaha dəvət etdiyi kimi dəvət edə bilirikmi? Görəsən biz Allahın yoluna bu qədər səbirlə dəvət edə bilirikmi? Yoxsa bizə bir söz deyən kimi dünyanı insanların başına yıxmaq istəyirik? Gəlin öz dəvətimizi də, peyğəmbərlərin də, salihlərin də dəvətini qiymətləndirək.